Əxzəsə salam dostlar. WhatsApp-da necə saxta nömrə açmaq olar? 7-ci videoma xoş gəldiniz. Bu qaydanı əslində 3-dən yəni 2-ci çəkməyi planlaşdırırdım. Qadıcı Smartlaynla yaşanılan bəzi problemlərə görə ikinci ona aid videolar çəkmək istədim. Smartlayn hələ də işləyir. Bu nömrə açmaq istəyənlər üçün ilk öncə WhatsApp-da necə saxta nömrə açmaq olar? 3-cü videyəma, adını isə 6-cı videyəma baxmalarını tövsiyə edirəm. Bu qayda isə sadə bir qaydadır. Ərcasında rahat edə bilməsiniz üçün videonu ola biləcəyi qədər yavaş və hər bir isminni göstərəcəyəm. Bu arada videonun axırına kimi diqqətlə mənizi tövsiyə edirəm. Videoya keçməzdən öncə də bir şey nəzərinizə çatdırmaq istəyirəm ki, YouTube-da ya da videoların altına bəziləri yazırlar ki, bunu nələri 2 manata yada 1 manata açdılar. Nə əlaqə saxlayın dərsə də deyim nəmand dostlar çünki bu nömrə də saxta nömrədir WhatsApp tərəfindən əsiklənir. Bu da başqası gəlir səizin nömrənizdən çıxış edir. Ona görə də heç bir sistemin garantisini verə bilməzsiz. Siz tutaq ki mən 2 manat verirəm. Nömrə aldıqam. Bunun 1 həftə və ya 10 gün sonra yasaqlanmayacağını ya da başqasının gələndə çıxış edənməyəcəyini garantisini verə bilməm. Ona görə də bu düz sədəyə inanıb də boşa pul xərcləməyin. Videolarımda mən göstərirəm, edə bilməyənlərə də Instagram üzərindən mənə yazdılar, onlara da kömək edirəm. Və əsasında pul almasına pul asıdım indi. Bu videoları heç bir də paylaşmaq lazım. Hər şey gecədir, pulu mən də sata bilərəm. Amma saxta nömrə olduğu üçün bunu eləmək məncə düzgün işdir. İndi isə videoya keçərək, sizə lazım olan proqram Flitone-dir. Bu proqram Play Marketdə mövcuddur. Oradan yükləyə bilərsiniz. Buna oxşar text mi, Devida text mi adlı? Hər ikisi eyni proqramdır. Hər ikidə demək olar ki, eyni işləyir. Fərqliliklər yoxdur. Və yenə də VPN şərtdir. Hər hansı bir VPN-lə istifadə edə bilərsiniz. Mən ExpressVPN-dən istifadə edirəm, amma Play Marketdə VPN əfiyada VPN yazsanız fərqli-fərqli VPN-lər gəlir. Burda isə e, hər hansı bir ölkəyə bağlanacaq. Mən ABD-dən istifadə edirəm, Amerika nömrələrini alıram. Zahir Amerika istemezseniz Program Britanniyanın United Kingdom Ya da Kanada nömrəleri verir Britanya plus 44 İndi Kanada da plus 1 Amerika'da plus 1 Bu gelen isimler geçirik Ve get started deyirik Kredi Account kont gelicek Eks halda siz bu gelmese VPN'inizde düzgün işlemi Başka VPN'lerden istifadə edin Kredi ana kont geldiğinde Biz nömrə ala bilərik Ama Facebook, Google-ə məlumat ya adınızla yazılıb daxil olmağa çalışmayın, çünki nömrələri qullu verə bilər. Ona görə də Credena account düşürsəm, bu qismdən daxil olmağa çalışın, yəni yeni istifadəçi hesabı yaradın. Neyse Credena account-də ismin bağlı olduğunuz VPN-ə görə siniflər verir. Bu nömrələrdən də istifadə edə bilərsiniz. Ameka bağlanmışınızsa, istəmirsinizsə də Change bölümünə daxil olursunuz. Orda Amerikaya transfer arayə kodu yazacaqsınız. Amerikaya transfer alın kodunu bilmirsinizsə Google-da Amerika kodları yazıb oradan hər hansı bir koddan istifadə edə bilərsiniz. Mən 405 yazdım. Bu nömrələrdən yenə hər hansı birini seçə bilərsiniz, amma seçməzdən öncə ilk öncə WhatsApp-a gedib paçıqdır nömrələrin düzgün olub-olmadığını yox deyəcəyi. İnki belə nömrələrlə də saxlana bilər. ə tamam deyib bizə gözə verdiisə demək ki nömrə yasaklanmayıbdı. Yəni bu nömrələri istifadə edə bilərik. Nə isə burdandan çıxıb butonə daxil olub. Əvvəlcə yoxladığımız nömrələri seçib bu nömrəyə daxil olirik. Ardından isə qarşınıza belə bir səhifə açılacaq. Burax Gmail zəhrəblərsiniz. Siz amma məhsat görmürəm. Çünki başqa nömrələrdə, nömrələrin sutaqca saxlandığı yeni bir nömrə almaq üçün Gmailizdən artıq istifadə edə bilməyəcəksiniz. Ona görə də məhdəd istifadələyin, keçici məhdəd. Buna layiq istədiyiniz qədər hər dəfə məhdədi dəyişdirib yenə hesab aça bilərsiniz. Faqatımız məhəlləyə yapışdırıb, ardından isə 6 xarakterdən ibarət olan kod daxil edirik. Ardından isə yaxşınızı seçirik. Mətninizi seçsizdən sonra dəjistərə vurursunuz. Əks halda, sizə əgər burada "Mən robot deyiləm" gələrsə, atılmasa ekran, onu doğrulayın. Bəlkə də çox proqramla qarşınıza çıxıbdı, "Mən robot deyiləm" deyə. Yəni bəzi şərtlər verir. Bu şərtləri sizə duala vurduğunuzda açılır. Əgər onda da açılmasa, proqramdan çıxın, mədələrinizi silin, bir daha yenidən hesab açın, onda olacaqdır. Nömrəmizi aldıqdan sonra buranı bağlayırıq. Bu şəkildə açılacaq. Yəni bu nömrəmizdə premium istifadənin mənasını olur. Pardon, proqrama proqrama oradan Elm dəyirli proqramdan çıxdım. Proqram açıq ikən izlərdan nömrələrindən nümunələr gələ bilərik. Yuxarıda 3 xəttdə olan, aşağı xəttdə olan buqda oradan da görə bilərik nömrəmizi. Nə proqramda bəzi düzəlləmələr verməliyik. Məndə Android olan olduğu üçün üstünə basdıq, tətbiqə məlumatlarından bir başa düşə bilirəm. Sizdə əgər olmasa, ayarlardan tətbiqlərinə Fitonia girirsiniz. Girdisdən sonra səhifə qarşınıza bu şərtlərlə açılacaq. Burda aşağıda icazələr bölümündən yalnız özünüzə verməli olduğumu dedim. Bunlar kameradır, istə diploma da ola bilər. Mikrofondur, mə telefondur. Bunların hamısına icazə veririk. Digər qalan kamerana, konumo qədər gəlməlidir. Buradan da çıxdıqdan sonra WhatsApp-a daxil oluruq. Tamam deyilir. SMS göndərə də bilər, göndərməyə də bilər. SMS göndərmədə o qədər günəmidir. Zənglədə zəngsiniz. Ondsa kodu zəngdə deyəcək. Olay kodunu yenə də deyirsiniz və zəngin qalmayın gözlərsiniz internetinizin güclü olduğuna diqqət eləyin çünki 4047-də -40 ona kodun səhvi işlə bilərsiniz nömrənizi onay kodunu doğruladıqdan sonra WhatsApp adınızı qeyd edirsiniz. Bu WhatsApp-dan əvvəlcə Çatımda doğrulanmamı eləmişdim deyə. O gəldi. Məssimdə çapını doğrulana bilməz. Deyirəm. Çatımda doğrulama ilə WhatsApp qeydiyyatına girişsiniz. Adının hesabına. Burada isə çatımda doğrulamama. Bura daxil olursunuz. Daxil olduqdan sonra etci nə istəyir daxil olursunuz. Bura hər hansı 6 rəqəmli bir kod yazacaqsınız. Amma yadınızda qalaın, çünki WhatsApp-dan çıxış edəndə siz də girməyiniz üçün bu kodu yazacaqsınız. Mail başqası simanız alınsa, qeydiyyatdan keçəndən sonra o kodunuzdan sonra qarşısına ikinci addım doğrulama kodu istəyəcək. Ona görə elə mənizi məsləhət görürəm. Burda isə e postabless istəyir. Yəni kod yadınızdan çıxsa e postabless-ə göndərəcək əgər sistemisinizsə də atla burub keçə bilərsiniz. Kod yadınızda qalacaqsa e-poçt yazmağın o qədər də əhəmiyyəti deyil. Mən indisi atla vuracam, e-poçt yazmayacam, çünki lazımım deyil. Tamam dairişdən sonra da ayarlar doğrulanır. Və ardına isə bitdi düdürük və beləlikdə növbəmizi çapdığını doğrulamaq. Və bir şey də deyin ki, əgər Telefonunuzda sizin lapanızdan bəzi adamlar ya da çox adam düşmürsə, kontaktda WhatsApp-ın saxta nömrədir. Onub problem isə biz telefon nömrələrimiz 050-070-055 qabağına 0 yazan olanı qaydiyyətən salırıq nömrəni. Bu vəzdən olur. Ona görə bütün nömrələrin qabağına +994 yazmanızı tövsiyə edirəm. Misal biz nömrəni həmişə belə 050 yazırıq. Hər hansı bir nömrə yazsam. Bu cürə yazdığımıza görə bu nömrədə xarici bir ölkəyə aid olduğundan görə bizim 0-ı tanımır əslində. Ona görə də biz alan kodumuzu yazmalıyıq. Misal Amerika'da plus bildiyse bizde de plus 994'tü. Nömrələrin qabağına bunu yazdığınızda artıq saxta nömrəmizdə də həmin adamın WhatsApp-ı görünəcək. Bunları bir-bir elə mənizə də ehtiyac yoxdur. Play Store-da toplu rəhber daxilmə deyə proqramlar çoxdur. Hansı bilinmiş ki, deyib oradan rəhberimizin hamısının qabağına +904 yazsanız WhatsApp-ınızda düşəcəkdir. Video bu qədər idi. İzlədiyiniz üçün hər kəsə təşəkkür edirəm. Videonu bəyənib kanalıma abunə olmağı unutmayın. Salve.